Seçkilərin monitorinq və demokratiyanın tədris mərkəzi 11 apreldə prezident seçkisinin bütün mərhələləri üzrə qiymətləndirmə aparıb. Seçkilərin monitorinq və demokratiyanın tədris mərkəzi uzun müddətli müşahidəni 22 nəfər, seçki günü müşahidəni isə 160 nəfər müstəqil müşahidəçi ilə əməkdaşlıq edərək həyata keçirib. Seçki günü müşahidəçilər 125 seçki dairəsi üzrə müşahidə aparıblar. Müşahidəçilər səs vermə günü və səslərin sayılması zamanı seçki prosesini ziyan vuran və ənənəvi ciddi qanun pozuntularını qeydə alıblar. Seçki məntəqələrin 47%-ində adları seçki siyahısında olmayan seçicilərin səs vermədə iştirakı qeydə alınıb. 53% seçki məntəqəsində seçki qutusuna saxta bültenlər atılması, bir şəxsin bir neçə dəfə səs verməsi halları qeydə alınıb. Seçki məntəqələrin yalnız 8%-ində ciddi qanun pozuntuları baş verməyib. Seçki günü müstəqil müşahidəçilərə və jurnalistlərə qarşı ciddi təzyiqlər qeydə alınıb.